Dadvanın ehtimal olunan adı Dadvandı. Dadva masallı Lənkəran qazasına aid olub. O ərazidədir. Tarixən masallı rayonu təsdiq olunmamışdan ilk kənd səveti, ilk kolxoz idarəsi Dadvada olub. 1930-cu ildə doğulan İskəndərlər, digərlər, Dadvallar, Seybətinlilər metrikasında Dadva yazılıb. Həmən kətlərin idarə etmə mərkəzi olmayanda Dadvada kənd səveti var idi. Dal Dadva, qabaq Dadva indi deyirlər, bir dənə Dadva olur. Bir dənə Dadva olur. Bu qabağa gələn Dadva, bu bazar bura gələndən sonra qabağa gəlib. Arxa Dadva ilə qabaq Dadvanın arasında yol yox idi o vaxtı. Araba yolu vardı, piyada yolu vardı. Dal Dadva ilə bizim aramız olmuyor. Solu. Elə olur, öpsüz belə dəhşət su. Ləpə vururmuş, o kəndi bu kəndə gələnməz. Gedirmiş buradan, Masallı məsirin yanına. Gedirmiş, çıxırmışlar, Dadvada. Dadvada qala bazarı olanda hələ Masallıda bazar yox idi. Qala bazarına uzaq yerlərdən gələnlər, Hasıllıdan, Yardımlıdan, uzaq yerlərdən gələnlər Dadvada kiminsə evində qalırdılar. Kərvansara var idi. Məsələn, başqa yerdən gələnlər atı, arabanı gətirib onu binanın qabağında saxlayardılar. Bazarın içində Məşənüftürlərin dəyirmanı olub. Deməli, İngiltərədən gətirmişlər. Bir tərəf deyir, buğdanı döyürdü onun, bir tərəf də çəltiyi döyürdü, düyü. Əkinçi olublar, öz həyətləri, öz bağlarından dolanıblar. Məşğuliyyəti hələ əkinçiliyi, maldar, özlərin malı yadır, bir də ki, ticarət. Dadva çörəkçi kimi ad çıxardmışdı, Dadva çörəyi. Çörəkçi o sonra başlayıblər də. Dadva niyə çörəkçidir? Masallıda olan qala bazarına yaxın olduğuna görə gələnlərə təklif eləyiblər. Dadvada çörəkçi birinci Sadıq Gillər olub, bibim olub, Durunay dadı. Ərinən onlar ərarvat çörəsini elədilər, uşaqları yer verilədilər. Dadvanın məşhur çörəyə bişirənləri rəhmətli Sadıq olub. Sadıq təxminən 19-cu əsrdə. Sonra onun qardaşı oğlu Sadıq çörəy bişirdi, satdı təxminən 50-ci illərdə. Dadvanın tanınmış ziyalısı İlk masalının maarif müdiri Hidayət Rəhimov olub. Dadvanın ən yadda qalan ziyalısı Kamil Nurullayev olub. Allah rəhmət eləsin, o evindən paltarların gətirib müharibə vaxtı məktəblilərə paylayıb. Dadvanın tanınmış adamları sosial səmiyyə qəhrəmanı Durna Əbilova, indiki dövrdə Fərahim Sadıqov. Tanınmış şəxsiyyətlərdən müğənnimiz Rəsmiyyə Sadıqova, məşhur qarman ustası Aftalıb Sadıqov. O devrin həkim olmayanda Dadvada məsələn həkim oldu, Şəkim oldu. Məşdorcu idi, Məşənüftürlü idi, sonra yolu olub, yolu zirəncə də olub. Məşədi yəyə, sözü keçirmiş Təbrizəcə. Hökumət gəldi, kulaq önədi hamısında. Müharibədən sonra qollarını bağladılar, götürə apardı. Qarabağ müharibəsində Dadvanın yetişdirməsi, bir sayrı tam orta məktəbin yetişdirməsi, Rafiq Ələsənov qəhrəmancasına şəhid olub. Onun oxuduğu məktəb bugün onun adı ilə adlanır. Rafiq Ələsənov adına Masallı Şəhər bir sayrı tam orta məktəb. Dadvada həddindən artıq çox böyük işlər görülüb.
hemen dadva diyor. Hemen dadvadan beri bıçağa 80-90% yeniliği var. Thank you.